Su yoxdur, camaat su gətirir. Elə şey olur. Ayın daxili gələcəklə pul alır. Bu da bariz nümunə. Xaş elə. Suyun bir nümunəsini tapılasın. Bir de söyleyeceğim, ben yetişeyim eve, vatanın bu akibinin yanında koymuşam. Bir de söyleyeceğim, gel. Gelin bura da. Gel buraya. Kaçta gözleyin diyor. Bizimki değil. Neden ama ne sahibim olsun? Bir böyle insanın bir suyu geldi. Niye gelip bir bulmana kılanmışsın? Niye gelmişsin? Kürüşü yolu ara. Bu ne bozun ki? Bu boyda şehrin yesi yok. Kim nedir bunlar? Bak bunu tanımıyoruz. Ne kadar bak bunu. Bak yok kadar durup bazen sonra geri donluyorlar. O bir an uçuyor olur mu? Şehrin içerisinde su yoktu. Kür övgörümüzde. Ben. Geyvede yanımızda. Orayı yıkılamaya çek gör. Sen gel. Sen gel. Adı boy günü. Burada açılsın. Gelmiyor Allah Allah. Yalan değiller. Buna ne olur? O gün ben görüyorum. Buna nerede adamla söhbet edin? Diyor ki. Ya bizim meşgul oluyor. Başka bir şey. Allah Allah. Allah'ın suyu vermiyorlar ha. Vermiyorlar. Çünkü kulağımızın dibinde bizim suyumuz gelmiyor. Buna bakar. Buradan suyu geldi. Suyu menetinden geçirdi. Gelime çıkmıyor. Hayır. Çıxmasın da biz onu yiyin. Su gələndə eşşək kimi ağızlarındır bəziləri üçün, amma su gəlməyəndə biri çıxmır. Su mənə neçə aydır gəlmir? 2 aydır. 2 aydan bəlkə. 2 aydır, 3-cü aydır. 1 qram su gəlmir, 1 qram da gəlmir. Bir qram da gəlmir, belə olmaz. Bir çəkələ, dərsən ki, barı bir gəldi. Yoxdur. Sen gəlmir. Su maşınlarına da zəng gelirsən, yalan anladır ki, bugün gəlmir. Bir dəqiq gəlmir, 10 dəqiq gəlmir, anladır gəlmir. Biraz maşına gələ verir, uşağımızın bir içə. Ve sakinler örmətli izleyiciler hal-hazırda yolu bağlamağa hazırlaşırlar. Baxın, susuzluq üzvəsindən vətəndaşlar son çarə olaraq ve gördüyünüz kimi yola yığılırlar. Fəhri açar. Müdür çarşına gəlir. Müdür bir de indi bu vaxta kim işləyibdir. Günə girin işte. Bir de ben niye gelip bu çanamı bu vatandaşların niye su gelmiyor? Bu insanlar susundan daha karşısında gitsin de buna su alsın diyor. Ben daha bu şeyin ömresine zeyt çarptım. Görsen. Halazda kime zeng edersiniz? Region alalım bugün. Qarat bunun dedəsinə səs gətirir. Qorxub axı yazanlar da. Onu çəkdilər, onun suyunu çəkdilər, gənc orada. Belə onda dirəşdi, indi ma düz gördün onu. Gələ demaqoya suyu çəkə bilirsən. Kimin suyunu çəkdilər məllə? Gedib ödə çək, baxın. Şeydən o kimin? Ana liyadan qoşub olursa. Ha, o deyir onu. Öz suyunu çəkdilər. Bu da senin orada açmır çək. Bəlkə 20 dəvə yığmışam sən. Hayır sen de yiyor. Ne kadar da benim suyu gelmez tahmin edin. Çay değil. Su bunu düzenli olarak da verirsiniz. Yani ad boy bir müdürü zanet verir. Regionalın müdürü zanet verir. Hak edirəm abunədə 15 martlı da özü yıqasın. Ad boy verir bu diyor. Bunlar hamısı.
Alo, salam əleyküm. Kim? Fərhad mənim bu danışan. Alo. Alo. Fərhad müəllimlə danışan. Bəli. Qardaş, sizə Şirvan şəhərindən yığmışıq, Şirin Şirov küçəsindən. Bütün məhəllə bayırdadır. Su verdin ha. Əki su yoxdur. Çaya yaxın su yoxdur. Tez cəmaatın. Telefon zat nədir ki? Telefon vaxtıdır. Cəmaat susundan burada qırılıb. Qadın, uşaq, körpə, uşaqlarımız çökülüşüb çölə. Susundan. Belə deməz. Bir dəqiqə gəlin, bir vətəndaş görün, maraqlan görün. Vətəndaş nə yox, suyu nə istəyir? Bir belə yanın, bu cür 40 dərəcə isti də, 50 dərəcə isti var. Cəmaat qırılıb atır. Bu nə deməkdir ki? Su yoxdur, çaya yaxındır, su yoxdur. Abi, Şirin Şirov küçəsi, gəlin bir dəqiqə bu küçəsi. Cəmalın Mərdanın atasının küçəsi. Yox, bizim Şirin Şirov. Şirin Şirov, köhnə dəmir yolu küçəsi. Köhnə bazarın yanı. Allah yoxu, yox, iki aydır su yoxdur. Su yoxdur, yox, sultancı yoxdur. Bax, bu dəqiqə bütün məhəllə yolu kəsib. İnan ki, burada 50 nəfər adam var. Məlim, siz bir dəqiqə xahiş edəm, bir dəqiqə gələr üçün bura. Bax, Seymura da zəng verir, açmır. Seymuru göndərin, gəlsin təcili küçəyə. Gəlsin bu cəmaatın problemi ilə bağlı. Xahiş edirəm, bax, kömək eləyir. Yox, bax, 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 bax. Biz zəng vurduq, gözləyə 5-10 dəqiqə görəm. Ona gələni bağlayıb. Hal-hazırda avtomobil, hərə öz avtomobilə yolu kəsirlər. Mən su idarəsinin müdürü qoysaydım da bu cəmaatın hamısını suyun verədim. Görsən, hamıya kömək edəm, amma əlimdən gələn su problemi yoxdur. Da, suda işləyən mənim. Allah sənin köməyin olsun. İnşallah başım ağrımasın. Gələcək, susun. Bir göndərəm, bu gəlsin desin. Bir göndərəm, tüm cəmaat kəsildir. Demir, kim bu? Gəlir. Açıq adam da bizə mütəxəssislər gəlsin. Gəlmə, gəlmə. Gəlmə, itdə nə bura? Ne vermiş? Qoşsun, başqa gələn inəyənə qoşsun. Aa, sən o zəngir, ay zaman. Vermiş, markası var, aparatı var, hər şeyləri var. Sakit olun, mən deyəndə hamı danışsın. Gəl bura, misal. Alo. Seymur, salam, necəsən? Salam. Salamatçılıq. Seymur, bu məhəllə yığılıb hamı çölə. Bir 30 nəfər adam var, bu yolu kəsirlər. Bax, bu dəqiqə. Müdürə də zəng ediblər Fərhad müəllimə. O şun dedi ki, gəl ora. Yəni, bax, bilin. Bax, Allahın da olsun, yolu kəsir Cəmal. Şirin Şükürov da bu Cəmalov yavərin küçəsi də, atasının küçəsi də. Dədəbə, köhnə küçə. Allahın da olsun, xətmək, heç nə yoxdur. Qardaş, su yoxdur. Deyirəm, bax, quran haqqı, gəl, bax, 6-7 maşının yolu. 3 aydır su yoxdur. 3 aydır bu küçədə su yoxdur. Su, cəmaat qırılışsın amma. Qız, gəlin, hamı sökülüşüb çölə. Bax, quran haqqı, gəl, bax, bax, gəl. Sən özün hamısına yaxşı əzbər bilirsən, o küçədə su yoxdur. Sən özün mənə də yaxşı tanıyırsan. Gəl, bura indi görəsən. Seymur, gəl bu cəmaata kömək edin. Gəl, gəl, tez gəl. Adam nə qədər gözəl. Müdürlə zəng eləyən kimi, mənə telefonumu açmır səhərdən. Fərhada zəng eləyən kimi, bu özü avratını zəng vurur. Görsən, bu belədir, bu iş belədir. Gəl bu su bağla gələ. Gəlir, dedim, bu dil gəlir. Bu KV-dən gəlirdik, amma bu küçə yoxdur, bu. Nədir bu, Həmdulla gələ küçəsi. Orada bütün millətin hamısı gəlir. Uzaq 200 metr arası var. Üçüncü mərtəbəcə su qalxır. Bu yaşan gələcədə, bütün qayıçılıklar. Onlara hamısı oranı su per gəlir. Burada 350 metr arası fərqi var da. 3-ə yaxındır. Gəlmir, göçsün ora qoşsun. Bu belə insanı qırmalıdır, öküsün. Bəs deyilənlərə görə Şirvana təzə xətlər çəkilir. Bu xətlər hələ çəkilməyib buraya əraziyə. Çəkilməyib, hemen bu küçüyə qoşulmayıbdır. Bu küçüyə qədər gəlibmi?
gəlmir bu küçəyə qədər. Bu küçəyə qədər gəlir, qoşmurlar. Bax, baxmırlar. Yəni öz başınalıq edir. 9-9-11 əzir. Hələ öz işi ilə məşğuldur. Alverin eləyirlər, deyə çatırlar, deyə orada. Çatırlar. Təzliqə veriblər o tərəfə. 9-9-11-57. Su alver edirlər. Gömrük su al verirlər. Su cəmaatı insanlar az sundan qırırlar. Ancaq orada su al verirlər. Kamazlar dirənib dalmadılar. Niyə də? Orda qaçmaq. Cəvəli qaçın ayına qalar. Cəvəli qaçın. İşığım içənlər patladı. Çıxmaz. Səmo. Eşdəcə bax Allahın olsun cəmaatın. Heç gəlməyəndə. Bular bilirsən necə? Bu dəqiqə keçəcək. Bura yolu bağlayırlar. Allahın da olsun. Bak. Təcili gəlin, təcili. İki aydır gəlmir. Ay, insafsızlıq da qardaş, belə şey yox. Üç ay şey olmaz da, belə şey yox. Səbirli olun, səbirli olun gələsin. Səbirli olun, səbirli olun. Səbirli olun, səbirli olun. Şundan səbirli olun. Səbirli olun, bak, yolu gəlir. Buran oldu. Külün qırağında yaşayan biz, bizim suyumuz gəlir. Kürd açdı, kəndi bastı. Kürd açdı, bütün alemanımızın Xəzər dənizi gəlir. O deyir ki, bu qalxdığını başladım bir əkəndi, oran bütləsini gəlir. 1 milyon pul vuram, niyə bıraqsın? 4 milyon elektrik yox, yaranın yeri qazı, hesab bastırır. Kanadasıya yox. 800 lirə. Özüm də çəkdim. Ancaq bir dənə oran işini gəlir, gəl, bu qalxsın. Sən özün telefona çəkirsin, sən suyun gəlir. Hə? Gəlmir. Axıvan küçəsi ilə buranın arası. O ne ağaclar? 7 kilometr. Ondan quruyur. Yani, bağ evlər. Bağ evlərinin buranın arası 7 kilometr. Bilmem. Bağ evinin buranın ne daxılı var? Biz kürün 1 kilometrini, 500 metrini indik. KB kulağımızın dibinde. Dünyalarında bizim suyumuz. Allah. İki ayda yalanlar alladılar. Onda zəyin vurmuşsa onu deyir ki, qaz olur, qaz olur, yalanlar. Bakını da alladılar. Qaz aynısın. Mənim üstündə də buna bak. Powerbank kimdə var? O kimdə olacaq işte. Hə? Powerbank. Telefona zariyyət qəbəzi getirmə. Hə. Allah'a ben aparat yoktu ki. Azalıb gəl. Bizə suya alsam bilirsiniz. Qoşun nümayəndələri gəlir. Azərsin avazlı nümayəndələri əraziyə yaxınlaşırır bəndi izəyizlə. Gəlirlər. Yodir gəlirlər. Gəlirlər. Ama da desin. Ama da sürməli bir şey. Bu da Hal-hazırda ərazi Azərsunun nümayəndəsi gəldi. Vətəndaşlar görək nə edəcək. Səbirli olun. Özü laf yaxşı bilir. Sən özü yaprak keç bilir. Sən bu küçədə 2 ayda su yox. Üçüncü ayda var, üçüncü ayda var. Bir dənə insanın suyu gəlir. Bir damcı da gəlir. Çeyir əməkəsi bilir. Bir dənə qalıb, bir dənə bu orta. Niyə qalıb ki, baş bura? O qədər yaşayan insanlar 3 ayda burada. Sözümə qulaq. Keçəsə də o söz demişim. Hə, hə. Bir aydır. Dedim bir həftə həll olacaq. Bir həftə demədi. Dedi buran da həll olacaq. Hə, nə oldu? Ay bir aydan çox. Fərəd duran nə qaytdı ki? Bu günləri qoşulacaq. Mən bunun yanında qətlər şeylər o. Ha gör bu seviz. Dəstəkləmədi. Sizin xətti yox, sən baxmışsınız ki. Ay, o heç baxmayıb, yalandan gəlir. Ay, yalandan elə çıxıb baxmışsınız. Nə qara? 50 dənə qabulda bir adam, 50 dənə xətti. Bu su çayı içdi dedi. Yox, mən xətti verəm. Yox, cəhənnəmdən. Hətta hardan bacın olsun. Talibin həyətindən obşuba bura gələr cəmaata. Ramizdə Cəmal olar nə? Onların evinin altında da baxdılar. Hamı çilmə gedib gözləyir. Köhnələrdən kim? Burada o var. Təzyiq yox, təzyiq vermirlər. Köhnə xəttlər. Təzyiqi verirlər ancaq köhnə şud olur. Köhnə xəttlər verirlər. Ben yanım. Hələ vallah da öz aramızda. Bir də səbəb suyu açırsınız. Suyu açanda elə bir ki
belə deyək. Bizə soyutdular. Qaşıqlar belə gəlir. Sonra kimsə o tərəfdə. Ümidül gəldi. Sonra o tərəfdə. Maşındır, qatı bir yanın arasını gəlir. Az bundan qabaq maşın da qalır. Kiməyə sütlan qurur. Kiməyə sütlan qurur. Belə zülüm olar. Bundan qabaq gəlirdi su, indi gəlmir. Onun qatı gələndə gəlir. Cəhənnəmə, lıxdır olsun kəndisi. Cahil gündür, cəmaat diri diri yıqanı. Toyaq düzəmiş yəni, bu qədər qoşu yəni, ağaç yəni, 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 Fərhad əbi, məsələ ilə bağlı nə deyə bilərsiniz, Fərhad məllim? Sözürüz. Fərhad məllim. Fərhad məllim. Şeymuşanla, de. Fərhad məllim yazıq. Fərhad məllim, bu problem sizdən əvvəl də olub da, yəqin ki. Bu çaya yaxın. Burası o tərəfdən gəlir. O tərəfdən gəlir. Orda. Ha qardaş, nə Zakirdən gəlir? Başla dönə. Tərəfdən gəlir. Hər bir tərəfdən gəlir. Bir tərəfdən gəlir. Nə var ki? Boşa sən bir tərəfdən bu küçədə götürə. Burası bax biri o tərəfdən götürür. Biri bu tərəfdən götürür. Ona görə adam baş qalır. Bundan da bak su gelmiyor. Hı, hayır, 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 buradan gelir, o enden. O ben görüşürüm, şaka benzeri var, o da oradan gelir. Babama bu uşak tezemeyin adam verin ben. Sen, sen şuradan gel. Oradan gel. Burada su geldi. Hamsi burada bir ders verin aslında. Bir şey oldu, bir ders verin. Ne oldu ya? Bela olmamış. Bela olmamış. Her gün. Yalan deyirlər, heç kimə qulaq asmaz, su verməz. O qədər rahat. Versin suyu. Yalnız qışda su gəlirdi, yayılır. Öz idarəmizin hesabına Öz idarəmizin hesabına Qışda niyə elə gəlirdi? Qışda yağış yağırdı, heç kim sahə, bazasın, su atmışdı. Yox, indi də davlənlə vursalar gəlir. İki gün, orada iki gün yağış yağırdı. Suyu səhət gəlir. Yox, yox, yox. Yox, yox, yox. Bağlayacaq, ağacda su işləri var. Bağlayacaq, sıraba suya su yaxşı yaradacaq.
Bir dakika bak görürsen. Bir daha oradan tercih. Biz yanımız. Biz bilmiyoruz. Ya bir daha su maşını gönderin, suyu doldur sıra. Su maşını döndür, su maşını. Su maşını da kimin çeneği var, doldurur. Ne bilir? Kulları var, doldurur. Bizim çeneği yok, hep taşı çeneği yok. Benim yanım ölür. Yanık öler. Çek kabağa sen yiyeceksin. Valla yanık öler, yorulur. Ben de konuştum sanırım. Yaman ben. Yok da bitirdi. Yok da var. Verme. Gel hele de şöyle bana gel. Gel böyle gel böyle bırak. Dur bak. Su vereceğim vermez. Gel. Sorucu ona görmüyor su vereceğim. Tamam. Suyu bağlayayım. Dikir o suçta sen de. Ha çıra geç girelim. Orada su varsa bir yok. Yok var ey kardeş orada gerek. Ben onu kettim. Biz de diyoruz ki öyle bir şey tapacı. Koşak hamuza su. Bir tane koşak hamuza. Ben öz. Sen o anlayın. Sen öyle bir taraftan geç. Bir bak ki ben suyu birleştirelim. 30'a kadar. Bir de var. 5 tane. Yoksa ele yerle mi? Yok. Patlama olur mu? Sudan dünyada diye patlıyor. Bırakmayacaklar. Benim böyle görüntü şehir başkanı. Hiç bir damcı vermiyorlar. Patlama olur mu? Bir damcı vermiyorlar. İşte akan Nina'da da. Geçti sözüm ben. Problem bizim sözler. Problem o demektir. Orada. Problem o demək diyor. Həqiqətən də bu gün problemlə bilirəm ki, belədir. Yəni o demək diyor ki, nə bilim, suyu oradan kəs ona bağla. Yox, səbəbi nədir? Niyə gəlir? Səbəbi deyə odur ki, suya təzir verilmədi, o təzir verilmədi. Bunlar vermirlər. Ulan sonra yoldaşı dedi, həqiqətən belədir. Əvvəllər təzir verildi, misal üçün dediklərinə görə 5 atmosfer köhnə turbaların vaxtında. İndi heç 5 də vermirlər. Yəni indi ən azından bu əvvəl həqiqətən KV-dən gəlirdi. İndi gəlir su talışdan gəlir də səbəbim sən oradan birləşdə gəlir. Yəni o təzyiqi biraz artırmaq lazımdır. Onu da artırmırlar. Deyirlər ki turbalar partdı. Əgər turba keyfiyyətsiz olub son mühəndisi tutsun. Ay bəs bir də yan söz deyir. Təxribat sürtüzdən yaradım da burada təxribat. Yaradaq da yaradaq. Yayın Aksakallar işte sen şöhrap yoktur bu da kastır. Aksakallar bu da kastır. Elçinlə bu işi araşdırsınlar. Hər tərəfə gələn nə qədər.
Salam Mələk. Orada yenə gələcək. Ən yaxşı nə deyir? O kişilə bura bir qurban bıraxırıq. Bu evin yanında bir yer. Nə olur? Kişilin yanında bir yer. Fərhad müəllim, məsələ ilə bağlı nə deyə bilərsiniz? Elə sabah. 2 ay deyim. Su pulu vermədim, evə su maşınla su pulu vermədim, bezirsən. Sən gəlin, sırf araşdır. Bin buranı tutaraq da. Uçurdan gedir sonuna anlaşıyor. Fərhad müəllim, bəs bu tərəfə yeniliyinə çəkiləcəyi gözləndirdi. Nə oldu o məsələ? Abi su bu desən ətərdik, başa dön. Bu qoşulmalıdır, gəlməlidir. Valla qurum haqqı. 300-300 aydır suyumuz gəlir. Qarilətədir. Sağ ol, Allah köməlim. Ne tarafı susuz yalanlar? Bizim mahalleli su işçiler yandırmıyor. Bizim mahalleli yanır değil de kaça kaça çıkmayacağım söyle. Salam bileşim, ne tersine var ya. Mem siz ne diyebilirsiniz suyla bağlı? Suyunuz gelir mi? Suyla bağlı onu diyebilirim ki, ben. Bu Fərhad müəllim təzə gəlib su. Buna Fərhad müəllim gəlincə, buna ayrılan pıllar yeyilib köhnə işçiler tərəfindən, rəhbər tərəfindən. Güya sular çəkilib, faktiki olaraq su... Biz də bilirik təzədir Fərhad, yəni onluq deyil. Biz Fərhad müəllim gəlib, çıxıb, görüb ki, mən şəxsən o işlə məşğul olan adamam. Müraciət eləmişəm, görüb ki, deməli, xəttər çürüqdi, Fərhad müəllim indi talışdan ayrılan su vurur, xəttər cırır-cır patlayır. Gündə bir yerdə, o deyil, Ömer Bağqabağında. Saat gəlirlər işləyir. Bəs yeni lina çəkilməliydi yeni küçüyə? Yeni lina çəkilməsi üçün hələlik... Fərhad müəllim, mənim bir xahişim var, bu adamlar da mənim amcağınan bacımdır. Sən bizə bıraxıdın, o bizim aralığa. İndi sən o suyun birində təcili bıraq bunlara, bu cəmat bir gündə dözə bilir. O biri küçədən sabah birləşdiriləcək. Hansı ki? Aşağıdan sizə gələ xəbər. Bıraq günəm, bu cəmat bizim məhəllə bir cəmatdır ki, əgər bunların suyu dəni çörək olsa, hiç olsa bir adamla münaqişə yaradan adam dövür. Bir dənə onu xaş edirəm, qoşqdan bir yerə ki, ya buradan mümkün, sən buradan qoş. Bunlar xəttinin başını tanıyırsan da, bunların. Bunu ağa məbətəz göstərdin ortadan, Allah sənə nəhlət eləsin, sən bizi öldürdün. Amin. Sən bizə su vermədin də, sən bizə su vermədin. Bütün Pablo'da kanalın suyu satırlar. Bununla yadına satırlar. Gəl, bax, gör o köhnəliyi. Qardaşım, bax, suyumuz elə gəlirdi. Hə, köhnə gəlirdi, gəlirdi. 2 ay indi bizə. 2 aydan çox sürdü. 2 aydan çox be. Sən burada köhnəliyini ya. Hərdən çatdasan. Olur, o təmir edir. 2 aydan çox. Siz bu suyu kəsmişsiniz qabaq. Qabağında durmaq olmur, sürpəm. Durulub baxdım. Gəl, köhnəliyində suyun yox. Baxsa bax, ətli qoşacaq abi. Ondan sonra baba bir dənə odama qıraqdırdım və təzim verərsin. A, təzim üçmək olmadı, onunla təzim edir. Gəl gələk, bax, gör, kənddən su gəlir. Zabaylar, bax, aman. Seymur, həmin turbiyyə su gəlməsə, necə təzim? Ay, qardaş, vurmurlar təzimdən suyu. Elə yumruqdan gidir, bu dövcə buradan da. Bax, aşağıdan, necə aşağıdan su gəlir. Yanmalı görür ki, susunla. Sudan bol şey yoxdur da orada yanı görüşürüz. Ya bu suyu kəsiblər ya da bir şeydən. Kim şey ölsün? Məsələn tanıdığa yaranır. Oradan çağırsan ağrı sürüşdə belə. Amma da sus. Yəni amma da bir dəfə. Sən bu köhnəliyini görürsən. Məsələnin güzel olmadığını bildirir sabahçın. Və bununla bağlı da göstərişlərin verildiğini anınızda canlı yayında görürsünüz. Özümüz biridir yani. Bir burada bir orada bir orada hamsına gidiyor. Hamsına gidiyor. Karışmış. Sabahına birbirine yardım olmaz. Gülü. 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 Lina birey ona işte sen. Bu yüzden gelen var. Gülü size gelen. Bunlar hamsına geçti. Bildim. O sulara koşmalılar bazı. Ben ne bileyim. Sen bize ne diyorsun sen? Hayır. Ben de yok. Bunu inanmam. Korktamıyorum. Bu benim bacım. Ben bilmem ki o ne diyor. Bu da aşırı
yerindən gəlir bizə orda. Köhnə liniya ilə indi su qırsın, köhnə liniya su gəlir. Bura bax. Burası bu köhnə liniya. Cəhənnəmə sən gələr su hara qoşulur. Zakir, Zakir. Hanı Zakir? Yox. Zakirin qızı bayramı gəldi. O bilək Zakir ara qoşulur. Zakir ora. Fərhad müəllim, məsələ ilə bağlı xahişim açıqlama verər sizə. Həll olunacaq mı bu məsələ? Göstəriş verir sizə bu bununla bağlı. Hörmətli izləyicilər, canlı yayında müəllim göstəriş verdi ki, sabahları su xətti bərpa olunsun və hal-hazırda vətəndaşlarımız hal-hazırda. Mən bacım deyir. Elədir. Ona su gəlsə, tariyyə. Sənə gəlir bilər su ilə bağlı. Suz gəlir mi? Su gəlsə burada. Su gəlsə burada. Su gəlsə burada. Su gəlsə burada. Mənim də Zakir Hüseyin şey. Zakir pay verim onlara. Bilirəm Zakirin qapısına gələn turba anı bakı. O da orada. Bu adamların hamısı götürə bilir o suda. Hə. Onu qoşaqda kişi. Qardaş. Hə. Sən həmin yeri boşan da. Boşan kimi. Boşur, ver, su vermirlər. Sabah su gülü diyor ama sabah oldu. Ha, su gülü oldu olmadı, su verirdi. Anı verir. Lazımdı verecek, onu demek. Şuna gelir de gelmişsin sen. Yok, Kur'an hakkı da ön gelmeye buyunca. Bize bir gün de gelmeyeyim. Allah'a. Gelmeyeyim. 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 Fukat var abi, sen de söz verin ki Fukat. Sen de o gelmiş. Fukat, sen şu gözünü gelmişsin. Yani o birinci sebep köyden olsun. Benim sizin suyunuz gelir. Öyle ona bu. Suyunuz gelir mi? Gel, bu günleri gel. Sen suyun bu dinadan gelmişsin. Sen suyun ayrı bizim. Benim suyum bu dinadan gelir. Kabaktan suyum var özüm el. Allah hep bizim dinamız buradan Bunların su var. Bunların gelin. Bacı benim iki yerden de suyum. Ben görsen mi? Kardeşler açık. Sen iki yerden su gelin tanışmıyorsun. Yok hiç. Sana gelmiyor. Sana göre danışırım. Sana göre danışırım. Sana göre danışırım ben. Benden göre danışırsan gelmiyor. Gelmir diyorum ben de diyorum gelsin. Daha yapışım yakasına sana göre. Yapışma sen yapışma bu zevkli. Ben durup burası bırakıram bırakmıyorum. Allah seversen. Sen böyle küçük diye bilmişsin. Ne diyorsun sözü geçen geçmiyor. Hanlar. Ben sabahları işen gelecek. Boşa düşmeyin. Hörmətli izləyicilər, nəzərinizə çatdırırıq ki, hal-hazırda ərazidə Azərsu Açıq Səhmdar Cəmiyyətinin müvafiq işçiləri vətəndaşlara söz verdilər ki, sabahları vətəndaşların bu problemi həll ediləcək. Məsələ ilə bağlı ciddi addımlar atılacağını da qeyd etdilər. Və biz beləcə də canlı yayımızı bitiririk. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Məsələ ilə bağlı da bir addım atılacaq hal-hazırda Azərsu tərəfindən. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Çox sağ olun və paylaşmağı da unutmayın.